Çiçəkli bayrağın bayrağımızdır. Atılan sabahın baharımızdır. Hər daşın torpağın varlığımızdır. Doğma Naxçıvanım, doğma diyarım. Ən qədim, ən ulu torpağımızsan. Tarixdən səs verən sorağımızsan. Bizim xoş günümüz növrağımızsan. Doğma Naxçıvanım, doğma diyarım. Uca dağlarının başı qarlıdır. Möminə xatının çox vüqarlıdır. Doğma evladların düz ilqarlıdır. Doğma Naxçıvanım, doğma diyarım. Bax, səni qoruyan öz ordumuzdur. Biz sülhü sevirik, sülh yolumuzdur. Şəhidlik zirvəsi qürurumuzdur. Doğma Naxçıvanım, doğma diyarım. Naxçıvan poetikləşir. Naxçıvan öz əvvəlki ədəbiyyat qüdrətini bir daha Azərbaycan mədəniyyətində göstərməyə başlayıb. Naxçıvanla bağlı bugünkü qonağımız məhsullar şairə, publisist Qumru xanım Qüdrət Naxçıvanlı bir şeir oxudu. Yəni ki, oxucuların da xoşuna gələr. O şeir hər birimizin içində əsl Azərbaycan insanının həm də poetik ruhunu, Naxçıvana olan sevgisini bildirirdi. Yeni Yazılar və Sənətçilər İctimai Birliyinin Yeni Media TV, yenimedia.net portallarının bilgə layihəsi kitabxana.net Mir Cəlal Paşayev adına Milli Virtual Kitabxananın təşkilatçılığı ilə sənətin incəsinin növbəti buraxılışı sizin görüşünüzə gəlib. Bugün çox maraqlı bir qonağımız olacaq və bu qonağı çox çətinliklə biz dəvət etdik. Çünki insanın 6 kitabı çıxıb və 2 kitabı da çapa hazırlanır. Bir məhsulda qələm adamı olsa da bu xanım kütləvi informasiya vasitələrində görsənmək istəmir. Unudur ki, ədəbiyyat da mədəniyyətin, müasir incəsənətin bir növüdür və ədəbiyyatda, ədəbi proseslərdə görsənməsən, həm yaddan çıxa bilərsən, həm də oxucularını itirə bilərsən. Qumru xanım Teymur qızı Əhmədova, Qumru Qüdrət Naxçıvanlı imzası ilə Azərbaycan yeni poeziyasında xanım şairələrin içində hərbi vətənpərvərliyi, ümumiyyətlə vətənsevər, vətənpərvər şeirləri ilə tanınan məhsuldar bir şairəni sənətin incəsi verişində xoş gördük. Qumru xanım, necəsiz? Xoş gəlmişsiniz. Sağ olun, Allah razı olsun. Sizə yarı Naxçıvanlı, yarı Bakılı demək olar artıq, düzdür mü? Çünki mən bildiyim qədər artıq 15 ildir. Bakıda yaşayırsınız, amma siz Naxçıvanda doğulmusunuz, Babək rayonunun Qoşa Dizə kəndində. Orada dünyaya gəlmişsiniz, kitabxanada işləmişsiniz, çalışmışsınız, daha sonra Bakıya gəlmişsiniz və Bakıda, yanılmıramsa, Zəfərə Addım Addım kitabınız artıq 6-cıdır. Və eyni zamanda həm də Qumru xanımın bir elektron kitabı da bizim kitabxana.net portalındadır. Belə ki, kitabxana.net portalı audio-vizual məhsulları ilə də Azərbaycan ədəbiyyatını, şairlərimizi, qələm adamlarımızı sizə tanıtmaqla ədəbi prosesə bir növ bir təkam vermək istəyir. Çünki Yazıçılar Birliyinin növbəti qurultayı gəlir. Qumru xanım, gəlin biraz Naxçıvan və Babəkə qayıdaq. Naxçıvan Hüseyin Cavid ilə tanınır, Məhməcəy Ordubadi ilə tanınır, Memar Əcəmi və digər dəyərli insanlarla yanaşır. Həm də mədəniyyətsevər Heydər Əliyev ilə tanınır. Həm də digər bizim dəyərli şəxsiyyətlərimizlə tanınır. Ümumiyyətlə, əsasən bilin, Naxçıvan Azərbaycanın qəlbi, mərkəzi və beynidir. Burada dövlətçiliyimiz, həm Atabəylər, həm Ağqonlu, Qaraqonlular, həm sonradan indinin özünə qədər də siyasi rəhbərlər yetişən bir torpaqdır, amma Naxçıvan həm də bizim humanitar düşüncənin əsas mərkəzlərindən biridir. Bugün əlbəttə bilirəm, Qumru xanımın ilk televiziya verişlərindən biridir. Ona çətin olacaq danışmam, mən çalışaram ki, biraz dindirim və mənim üçün maraqlıdır. Kiçik Qumru 1956-cı ildə Babəl əyində dünyaya gəlmiş bizim şairə qonağımız necə oldu ki, ədəbiyyata həvəs göstərdi. Gəlin bu barədə başlayaq, sonra sizin şeirlərinizi də dinləyəcəyim. Mən heç özüm də bilmədən, uşaqlıqdan demək yazırmışam, atam deyirdi, lap körpəlikdən. Şeir deyə-deyə dolanmışam. Sonradan... Təsəvvür ki, orta məktəb və Qumru xanım taxçada öz şeirlərini yazır. Nə deyirlər ona? Mel ilə, o vaxtı təbaşir idi də, elə deyilmi? Nə idi sizi bu ədəbiyyata gətirən? Bəlkə nənənizin və ananızdan eşitdiyiniz laylalar? Mənim atam çox kitab sevər olub, müharibəçi olub, əlil olub, veteran olub da demək olar ki.
Sağdım atanız. Rəhmətə gedib. Ruhu şad olsun. Yaşında. Nə gözəl. Allah razı olsun Cəmilə nəmiz rəhmət. Mənim atam çox kitab sevən idi. Əmcanım kitabxanada işləyirdi. Onun kitabxanasının kitablarını demək olar ki, bizə özü oxuyub uşaqlıqdan, bizə də aid olanları icazə verib oxuyaq. Böyük yaşına satanlar böyükləri, balacalar, balaca kitabları. Bəlkə də oradan gəlib, nə bilim, bilmirəm. Amma sizin nəsildə vardı mı yazı, pozu insanları? İndi aydın da hamımızın nənəsi nağıl toplamayı bacarırdı, bayatı söyləməyi bacarırdı. Atamın əmsi olur, yazıb, ancaq ortaya çıxmayıb. Çıxmayıb. Yavə rəhmətli. Və nəslin ilk, belə deyə, peşəkar ədəbiyyatçısı siz oldunuz. Haçan ilk peşəkar ədəbiyyatçı kimi özünüzü hissələdi və ilk mətbu əsərini çap olundu, oxucular tərəfindən dəyərləndirildi. Neçənci ildə? Və yaxud haçan o baş verdi? Uşaqlıqda bir göyərçin jurnalına göndərmişdi. Bir də Azərbaycan Gəncləri qəzetində çap olunmuşdu. Vətən haqqında olan şeirlərdə, uşaq şeirləri. Mənim uşaqlıqda yazdığım şeirlərdən heç əlimdə yoxdur. Çünki o dəftərimi yandırdı. Orada şeirlərimi birində demişəm. Hiçsəndiz yandırdınız, yoxsa həyat yoldaşınız qısqancıdır, istəmirdi? Nişanlım o idi. Aha, maraqlı sillər gəlir. Sənətin incəsində həyat incəliklərini indi çözəcəyik. Buyurun. O vaxt gizlədirdim yazımı. Bir bacım bilirdi, böyük bacım. Onlar da yazır, ancaq ortaya çıxartmayıblar. Aha, iki bacım yazır. Gizlədirdiniz. Qorxurdunuz ki, evdə sizi incidəcəklər, elə mi? Mən indi bizim... Yox, elə bir incitməli şeirlərim olmuyub. Vətənimiz, baxçamız, torpağımız, vətən haqqında quş uçdu, filan bir məkan. Sadə şeirlər. Yəni, bunu nə üçün deyirəm? Gənclər, bizim əsas televiziya tamaşaçılarımız, izləyəcəyimiz gənclərdir. Gənclər bilsinlər, Qumru xanım ədəbiyyata gələr zaman və yaxud ədəbiyyatın o qoru, o odu onun ürəyinə girəndə o ötən əsrin 20-ci illərin 60-cı illərinə söhbət gəlir. O vaxtı çətin idi. Təsəvvür ki, Azərbaycanın rüzgar bir yeri olan, Esirinin hətta rüzgar bir yeri və qapalı bir məkanlar, Naxçıvan Muxtar Respublikasının Babəy rayonunda kənd. Bir kənddə qız uşağı hara, şeir yazmaq hara. Mənim, o işləməli, bir çalışmalıydı. Allah rəhmət eləsin, müəllimlərimizin hamısına. Mənim rus dili müəllimim 9-cu sinifdə məni aşkara çıxartdı. İbar qəzetində şeirlərimi çap elədi, divar qəzetlərində. O vaxtı məktəblərdə divar qəzetləri vardı. O ruhlandırdı daha doğrusu məni. Hə, baxın, indi mən baxıram kitabxanədə, birdən-birə siz Naxçıvanlı müəllif Əli Cabbarovun Turizm və Mədəniyyət, Naxçıvan Mədəniyyət nəsi olmuş kitabı, bura Naxçıvandır kitabı, bir xeylə Naxçıvanın ədəbi portretini cıza biləcək kitablar bir çap etmişik. Amma sizin sonuncu kitabınız Zəfərə Addım Addım adlanır. Bu kitab mən bildiyim qədər də, indi bizim operatorlar yəqin ki, göstərə bilirlər. Bu kitab müharibə haqqında, Qarabağ haqqında... Birinci və ikinci... Bəli, hər iki Qarabağ müharibəsi haqqında sizin yazdığınız poetik nümunələr var. Mən bilirəm ki, Naxçıvan həm də şəhidlər verib hər iki müharibədə. Üstəlik də 2018-ci ildə Naxçıvanın özünün də bir Qarabağla bağlı, Qarabağ əlaqədar Ermənistanla bir konfliktin müharibəsi oldu və çox böyük bir torpaq orada azad edildi. Yəni, buna görə də Naxçıvanları əlbəttə ki, bizim bütün xalq, necə ki, Qarabağı, Şuşanı və digər yerlərimizi azad edəndə deyirdi ki, biz Qarabağlıyıq, cənab prezidentə deyir ki, Azərbaycan Qarabağdır. Həm də Azərbaycan Naxçıvandır, unutmayın, Naxçıvan həmişə blokadada ola-ola yağı düşmənlərlə mübarizə aparır. Quruxan, Qarabağla bağlı sizin şeirləriniz necə oldu, yazıldı və çap olundu? Ümumiyyətlə, ilk kitabınızdan başlayır, sonra bu məsələyə toxunur. Bütün xalqımız Qarabağı sevib, torpağımız bütövdür, Azərbaycan bütövdür. Mənim kitabımda, 5-ci kitabımda Bütöv Azərbaycan adlı, hansı məkandır, Nəqşi Cahandır, Azərbaycandır. Orada da verilmişdir və elə özümüz də can atırdıq. Mən özüm, üç uşağım vardı. Körpə oğlum hələ laqbalacaydı. Müharibə başlayanda, birinci müharibə. Dedilər, meydana çıxırdıq. Evdar qatın olsaq da belə, meydana çıxırdıq Heydər Əliyevin parkında, mitinglərə. Orada Kalaşnikovdan kim bilir qabağa çıxsın deyə bizim də bir müəllimimiz vardı, bizə çox gözəl dərs demişdi. Şəxsən mən də yazıldım. Söhbət Naxçıvandakı dövründə.
Yani sevmişik vətəni. Gözəl, mən baxıram... Azərbaycan bölünməzdir. Hər birini sevir. Mən baxıram yaradığınızı Şərq Qapısı qərisindəki dərc olunan Ali Komandan və məni Salma odlara şeirləri ilə gəlmişsiniz. Amma müxtəlif jurnal və almanaqlarda şeirləriniz dərc olunub, eyni zamanda sahiblərdə də. Kitabların adlarını oxumaq istəyirəm. Mənə qərib demeyin. Bir ürəyim nəğmələri, nakam eşkin münisi, ninnisi, nakam eşkin ninnisi, yada sal məni, məni bağışda və zəfərə addım addım. Bu kitablar, bu poetik toplulan hər birində Qumru xanımın ürəyinin qanı, eyni zamanda istedadının şirəsi var. Əsıl Azərbaycan xanımı olaraq o həm övlad böyüdü, həm həyat yoldaşının qayısını çəkib, həm də bax beni, Naxçıvandan Bakıya gəlib, burada ev, ocaq etmək də bir çətindir. Bəzən bizə elə bir fikir var ki, Naxçıvanlar hamısı hakimiyyətdədirlər, amma Naxçıvanların hamısı hakimiyyətdə deyil. Zəhmətkeş Naxçıvanlarımız da çoxdur, xaricdə, Türkiyədə işləyən Naxçıvanlarımız da çoxdur, eyni zamanda Bakıda da yaşayıb yaradan Naxçıvanlar var. Quruxan, həmin vaxtda yazdığınız bir şeir var deyəsən. Kəlbəcər. Oxuyun mu? Qarabağla bağlı, sonra davam edək. Kəlbəcərim elə bir cənnətdir, tapdalandı ürəyimi göynətdir, şair olmaq çox çətin bir sənətdir. Qumru göynə, ürəyində qar indi. Bir diyardır doğma yurdum Kəlbəcər, yaya qışı onu qoru, ək, becər, yuva qurub orada bəyquş, sərçələr, uzaq düşüb oradan şahin, sar indi. Ulu Murov bayatılar oxuyur, dağlarında şənlənir əğyar indi, vax var idi igidlər oylağıydı, gədiklərdə gədə dığa var indi. Lənət olsun torpağımı satana, torpağını xəyanətlə atana, vicdanına qəsdən haram qatana, yolu izi yəqin basıb qar indi. Dağların başında yenə də qar var, zirvələrdə xarlanıb ah qar indi, yurduma gəlibdir yenə də bahar, qar altında Novruz gülü var indi. Yad əlindən bezib bu uca dağlar, Novruz gülü qərib qalıb ağlayar, üz tuturam sizə, əsgər balalar, bu dağları düşməndən qurtar indi, sabah gezdir, al bu gün, qaytar indi. Şeir 20 May 2020-ci ildə yazılıb, yəni artıq bilirsiniz ki, illər keçdi, 30 ildən sonra... Yəni bayaqçı sözümüzə gətirirəm ki, yəni biz də yaşamışıq, Kəlbəcəri görməsək belə. Bəli, bu əslində Qumru xanımın simasında Azərbaycan xanımlarının, yazıçıların, şairlərin poetik duasıdır. Qarabağ haqqında, vətən torpaqları haqqında, işğal altında olan Qarabağımız haqqında. Quruxan, mən sizin kitablarınıza baxıram, məni bağışla, yada sal məni, mənə qərək deməyən. Bir də deyirsən, burada bir vardır, nakam eşkin ninnisi. Bu məhəbbətdə çox yazanda, necədən sizdən qısqanmırdı bu? Yox, birinci dinləyicim oldu. Dinci. Belə çıxır ki, bütün sizin poetik qəhrəmanınız elə həyat yanaşınızdır. Bu məni sevindirir, çünki mənim də bir qoca yaşlı anam var, onun da ilk və son məhəbbəti atamdır, atam ədəbiyyat müəllimi idi. Və hətta anam atamla deyinəndə belə az qalar şeirlə, şeir dili ilə deyinirdi. Məhəbbət və sevgi, poeziya, ədəbiyyat bu əsrlər boyu Azərbaycan ədəbiyyatını düşündürən bir məsələdir. Sevgi deyəndə, poetik sevgi deyəndə siz nəyi oxuculara çatdırmaq istəyirsiniz? Və bu sualı nə üçün verirəm? Elə bir ki, son vaxtda sevgiyə inam azalıb, fikir verirsinizmi? Gənclərdə sevgiyə, burada söhbət yalnız və yalnız insani sevgidən getmir. Vətənə, torpağı və s. Amma 44 gün sübut etdi ki, yox, əslində bu sevgi heç də ölmür. Və indi bu baxımda sizin fikirləriniz maraqlıdır və gənclər üçün də maraqlıdır. Buyurun. Mənim sizin bu dediyiniz yöndə yazdığım şeirlərim çoxdur. Allaha sevgili, sevgi, bağlılıq. Vətənə, torpağa, evlatlarımıza bağlılıq. Hamısı sevgi üstündə köklənir. Mənim bir şeirim Məni də apar adlıdır, ancaq Sevgimi qaytar adında Hacı Nazim bəstə vurub, Niyam Salamı oxuyub, Sevgimi qaytar. Onu mən elə öz qızım
burada olanda ona yazmışam. Ne güzel. Yani. Elə bir ki, biraz mənə... Ama siz deməli. Qabağa getdiniz. Tez əslindən mən sual verməyi sizin bildiyim qədər də sizin bir çox şehirlərə, müsiklər bəsləyim. Hətta tanınmış müğənnilər də bunu oxuyur. Hər halda nəğmə yazmaq daha çətindir, razılaşa düzdür mü? Nəinki şehir, şehir uzun ola bilər, qısa ola bilər, siyasi ola bilər, müharibəyə sonuna bilər. Amma sevgini bir nəğmədə, bir mahnı mətnində birləşdirmək çətindir. Elə deyil mi? Evlat sevgisi də deyəndə Allaha bağlanır. Aha. Elə bütün torpaq, vətən, ağac, quş, hamısı gəlir axırı ki, elə Allahımızı tanımağımıza bağlanır və vətəndir, vətənimizi sevməyimiz də elə o haqda da bir şeirim var, ancaq burada əl yazmasında da evdə qalır. Gələ belə işte okuyasın, narahat olmuyor. Bir daha hatırladım ki, Yeni Yazarlar və Sənətçilər İctimai Birliği, Kitabxana Net, Milli Virtual Kitabxananın, Yeni Media TV'nin və Yeni Media Nöqtə.net portalının bircə layihəsi olan Sənətin İncəsi verilişindəsiniz. Bu buraxılışda yenə də xanım şairələrdən danışırıq və bugünkü qonağımız Qumru Qüdrət Naxçıvanlıdır. Naxçıvan torpağında dünyaya göz açmış, Babəy rayonunda dünyaya göz açmış, amma yaradıcılığının müəyyən bir vaxtında Bakıya köçüb gəlmiş, burada yazıb yaradan 3 evlad, 5 nəvə sahibi olan bu gənc nənə şairə görək gənclərə nə demək istəyir? Niyə şeir yazısı Qumru xanım? Niyə siz gedib paxlava, dolma bükmürsünüz? Niyə yeməklə, plovlar bişirmirsiniz? Naxçıvan kətələrə yer yemişə bizə də gətirib. Təşəkkür edirəm, bizə hədiyə gətirib. Bişirmirsiniz? Şeir yazırsınız. Hər halda 6 kitab müəllifi olmaq, hələ ikisi də indi çap olunur, düzdür mü? Çətin deyil mi? Bu bir zarafat idi əlbəttə. O, bilirəm ki, siz çox yaxşı bir ailə sahibisiniz. Məndən asılı deyil. Bəli. Əlimdə iş gördüyüm yerdə də yerə qoya bilərəm. Nədir sizi tərpədən? Qoya bilərəm. O Allahın yəqin ki, vergisidir, yes. Allahın istəyidir. Biz özümüzdən asılı olmayaraq, yəqin ki, özümüz də bu mühiddəsini şairlər öz başına deyil, yazarlar, dursun nəsə desin. Gəlir də, insana yolda, avtobusda da gələ bilir. Bir kitabınız Mənə Qərib Deməyin adlanır və indi yəni ki, bəli, bu qəribçilik, siz xaricdə yaşamışsınız mı? Yox, burada. Hə, Bakıya gələn şairə əlbəttə ki, rayon, kənd, Naxçıvan üçün darıxmalı idi. Və bu qəribçiliyi çəkmişsiniz, özünüzü vətəndə qərib hiss edəmişsiniz. Nə üçün? Balaca, kiçik vətən üçün müdarıxırdınız, yoxsa ümumiyyətlə bu poetik qəribçiliyidir. Yəni, şeir gəlməsi üçün sizin yazdığınız düşüncələrinizin əks etdirən fikirlərdir. Atam yaşlı qalıb Naxçıvanda, mən qalmışam burada. O zaman? Mən təzə gələn vaxtları. Bəli, blokadadadır Azərbaycan, Naxçıvana ancaq qəribçiliyidir. İstəyirsən, hər yaşlı adamdır, görəsən. Bazı qardaşlar qalıb, gəlmişəm, birdən-birə çıxmışam, özümüz dediyimiz kimi mən evdən də o qədər tez çox çıxmamışam. Düzdür, biraz cavan vaxtlarımda kitabxanada işlədim, uşaqlara gülə işləyə bilmədim. Sonradan elə ancaq evdə, siz dediyiniz pulovda, dolmada. Ya əslində mən bu sualı bilə-bilə verdim, nə üçün? Eləmişik. Çünki üzr istəyirəm, bir dənə sözü kəsirəm. Çünki vətənimiz iki yerə bölünmüşdür, hətta üç yerə bölünmüşdür. Böyük mənədə Azərbaycan deyilmə, amma Naxçıvan uzun müddət blokadada idi və Naxçıvanlıları bəlkə də yaşadan sözə, şeirə, ədəbiyyata olan bu məlhəm istər və sevgiydi. Və məhz yanılmıram deyəndə ki, bəs siz sevgini çox kitablarınızı vermişsiniz. Məhz o ədəbiyyata olan sevgili, siz Naxçıvan üçün darıxanda şeir yazırsınız, yoxsa indi Skype-a girib və yaxud WhatsApp-la Naxçıvandakılarla əlaqə saxlayırsınız, görüntülü danışırsınız? Daha çox yazmışam. Daha çox yazmışsınız. Daha çox yazmışam darıxan vaxtları. Naxçıvanın harası sizə bir niskil yaradır qəlbinizdə ki, həm də sonra o şeirə çevrilir. Naxçıvanla bağlı, Naxçıvan mənim üçün niyə Naxçıvan maraqlıdır deyim. Çünki ədəbiyyatımda son zamanlar Naxçıvan və Cənubi Azərbaycan mövzusu biraz zəifləmişdi, yazı zaddı. Əvvələ belə deyildi, daha güclüydü. Yəni Naxçıvanın özündə də çox güclü bir ədəbi proses vardı, güclü Naxçıvan yazıçılar birliyi var, mühit insanları yetişdirirdi. Naxçıvanda böyümüşük, Naxçıvanda yoldaşlarımız, sinif yoldaşlarımız, məsələn qohum qardaş, qolum qonşu, köhnə qonşularım adlı şeirim var, birdən yadıma düşür, buradakı qonşu da olsa, dost da tapırsan, qonşu da tapırsan, sinişin cəlgec olur.
Bakçalardan yana darıxırsan. Hətta Qumru Qüdrət özü müddət bu imza ilə, yəni Qumru Qüdrət imzası ilə çap olunub kitabların, demək olar ki, böyük əksəriyyəti onunla çıxıb. Axırıncı kitab Qumru Qüdrət Naxçıvanlı imzası ilə gedir. Maşallah, niyə Naxçıvanlı? Azərbaycanlı da yaza bilərdiniz də. Babəkli də yaza bilərdiniz. Naxçıvanlılıq uzay... Artıq? Artıq. Hə, bu bir şairənin ürək sözləridir, fikirləridir. Biz şairlərdən həm də yeni şiirlərindən və köhnə yazdığı şiirlərdən nümunələr dinləyəcəyik. Amma yeni media TV-nin sənətin incəsi verilişini daha çox gənclərə ummanlandığına görə, internet TV olduğuna görə, bilirsiniz ki, onun da zamanla bağlı məhdudiyyəti var. Təəssüf olsun ki, biz Qumru Qüdrət Naxçıvanlının yaradıcılığının bütün tərəflərini açıqlaya biləcək, ondan fikirlər ala bilmədik. Çünki vaxt məhdudiyyəti var. Təəssüf olsun ki, əlahəzrət zaman bizi tələsdirir. Amma sizə mən söz verirəm, növbəti verilişlərin birində biz Qumru xanımı yenə də dəvət edəcəyik. Hətta mən istərdim ki, Qüdrət yəni ki, oğlunuzdur, yoxsa yox, atanız? Atam yuxusunda görürüm. Mən hətta, mənə çox maraqlı gəldi. Hə, o adı. Və sizə deyim, bəli. Mən hətta istərdim ki, bilməm, bizim yaradıcı heyətin vaxtı, imkanı olacaq. Onun da hekayəsi var, istəsəniz deyək. Atanızın. Bu hadisəni indi deyərsiniz. Mən hətta istəyirəm ki, biz Naxçıvana gedib, məhz bu hadisələrin qəhrəmanı olan şeirlərinin bir hissəsini o hisslərlə yazan Qumru Qüdrətin doğulduğu dünyaya gəldiyi Babək rayonu Naxçıvan haqqında Qoşa Düzə kəndi haqqında, Dizə kəndi haqqında, Qoşa Dizə kəndi haqqında bir maraqlı film də çəkir. İndi bu gələcək plandır. Mən bu Qüdrət adını özüm ləqəb kimi götürməmişəm. Bunu mən ilk bayaq sualda olundu ki, mətbuatda çıxışıbız. Mənim birinci, indi o uşaqlıqda nə çıxıb o başqa. İlk şeirim Ali Komandan və Salma Odları adlı şeirlərim. Yanında da bir 2-3 sənə başqalarım vermişdim. Qumru Teymur qızı adı ilə. Şəhq qarşısı qəzetində dərc olunsun. Mən Naxçıvan şəhərin özündə yaşayırdım, Atamgil Qoşa Düzə kəndində. Mən Atamgilə getdim, atam çox maraqlanırdı mənim yazılarımla. Mən heç danışmamış ki, qəzetə şeir vermişəm. Atam dedi, Qumru, mən bütün günü belə bilmirəm deyir, ya yuxudaydım, ya xəyaldaydım. Fikirləşdim ki, bu qız birdən kitab çıxartdırsa, şeirlərini dərc elətdirsə, bunun ləqəbi nə olacaq? Deyil, mənə elə bir belə gəldi ki, Qumru Qüdrət olmalıdır. Güldüm, dedim, dədə, biz dədə deyirik Naxçıvanda atamıza. Dədə, mən 2 gündür şeirləri vermişəm Qumru Teymur qızı adı ilə, Şəhq Qapısı qəzetində dərc olunsun. Get, bir hərbiçi idi, get, qaytar, Qumru Qüdrətdir. Gəldik, nəsə getdik, dedik, təzdən yazdıq şeirləri, verdik ki, bunu çıxadın. Onu da yaxşı ki, verməyiblərmiş qazetə hələ. Elə Qumru Qüdrət adı ilə də o dərc olunan oğlundu. Atamın istəyi yerinə yetdi. Allah cəmi dünyasını dəyişən atalara rəhmət eləsin. Naxçıvan Cavidin vətənidir. Cavidin əsərlərində Naxçıvan dünyanın mərkəzidir. Hüseyin Cavid Əfəndimiz deyirdi, mədəniyyət də dünyanı zəbt edək. Əslində, bugünkü qonağımız Qumru Qüdrət Naxçıvanlı şeir yazmasaydı da tərbiyə etdiyi övladları ilə, vaxtilə xidmət etdiyi kitabxanadakı fəaliyyəti ilə, mütaliyyəsi ilə Azərbaycan mədəniyyətini zənginləşdirmişdi. Amma kitaba olan məhəbbət, ədəbiyyata, şeirə olan sevgi sözsüz ki, Qumru xanımı bir şairə kimi yetişdirməli idi. Biz bugün Qumru xanımın yaradıcılığını biraz vərəqlədik. Əlbəttə, bu yaradıcılıq və bu kitabların içində olan şeirlər, əsərlər, tənqidçilər, ədəbiyyatşünaslar üçün yeni materialdır. Vaxt gələcək, bizim hər birimiz çıxıb gedəcəyik bu dünyadan o bir aləmə. Necə ki, Hüseyin Cavidlər gedib, Nizamilər, Füzulilər gedib. Amma şeir qalacaq. Ana dilində yazdığımız ədəbiyyat qalacaq. Qumru xanımın simasında
şairlerimizin kaleme aldığı eserler kalacak. Qulu xanım, şiirlerinizin içinde size aziz olan var mı hansısa bir şiir ki, hakikaten sizi daha çok, olur da atalar ne kadar desə ki, yox mən bütün şairleri 5 parmağı, 10 parmağı kimi istəyirəm, ama olur, bəzən elə bir övlad olur, son 5'i yaxın, bilirəm ki, analar daha çok böyük övladı sevirlər. Şiirlerinizin içinde veya kitablarınızın içinde elə bir kitab, elə bir şiir var mı ki, onu o birilerinden daha çok istəyirsiniz? Düzdür, ayırmaq çətindir. Hamısı əzizdir, siz dediğiniz kimi, bizim evlatlarımız kimi. Ama benim iki şiirim, biri ustadım Həmid Arzulu için yazılmıştı. O ikinci kitabımın ön sözünü yazıb. O kitabı ona verəndə mən ona müraciətlə içimdə evdə biraz yubatmışdı da yoxlayınca, baxınca kitablara. Ondan tələb eləyirdim ki, tez rəy ver mənə. Onu çox istəyirəm, o şeiri. Bir də anam haqqında yazdığım ilk şeirimi çox istəyirəm. O kitablara düşmüyor. O sözsüz. Bəli, ana əsəri, hətta Hüseyin Cavidli də bir ana piyesi vardı, yanılmamsa və bir çox şairlərimiz ana haqqında yazıb, yaradıblar. Məni sevindirən nədir? Əvvəllər yalnız xanım şairlərinin əsərlərinə baxanda, yəni ki, gənclərin də yadına düşər. Məhsədi Gəncəvi, Nata, Van və digər Nigar Rəfibəliyə qədər, elə Qumru xanıma qədər daha çox xanımlarımız İçlərində olan gizli eşq və sevgi, məhəbbəti poeziyamızı gətirmək istəyirdi. Amma sizin yaradıcınıza baxıram, bir çox dəyərli insanlar Naxçıvan haqqında, vətən haqqında, xüsusən də Qarabağda vuruşmuş və zəfər qazanmış ordumuzun hərbiçiləri, əskərləri, qəhrəmanları, şəhidləri haqqında, bayrağımız haqqında çox maraqlı şeirlər var. Buna görə də sizə təşəkkürümü bildirirəm. Verilişimizin qonağı olduğuna görə də minnətdaram. Heyf ki, vaxtımız artıq yekunlaşır. Mən sonda sizdən xahiş edərdim ki, mütləq bizə şeir oxuyun. Çünki şeirlə də bu verilişi başlamışıq, şeirlə də bitirəcəyik. Əziz dostlar, bir daha xatırladım ki, Sənətin İncəsi verilişində mənim qonağım əsən Naxçıvandan olan artıq 6-7 kitab müəllifi Qumru Qüdrət Naxçıvanlıydı. Gələn verilişlərdə sizinlə biz başqa digər istedadlı məhsullar, şair və yazıcıların görüşünü təşkil edəcək və onların fikirlərini sizinlə bölüşəcək. Gələn verilişlərə qədər. Günəş doğan zaman süb səhər çağı, səni də çağırdı Mövlam yanına, günəş qürub edir, baxıram ona. Dünyadan köçməyin düşür yadıma. O vaxtdan günəşdən incimişəm mən, günəş doğan zaman sən köçdün ana. O üzü batsa da doğur yenidən, sən isə gözünü açmadın ana. Mən dura bilmirəm süb namazına, dünyadan köçməyin düşür yadıma. Neçə il bundan qabaq süb səhər çağı əlvida eylədin evlatlarına. Bu ildə nə qədər qocalmışam mən, qara saçlarıma qar yağıb ana, Qumru nə qədər dəyişilmisən deyib gözlərimə baxırlar ana. Sənin yoxluğuna alışanmıram, səni itirməyim dərd olub mənə, küsmüşəm günəşlə barışanmıram, küsmüşəm günəşdən, küsmüşəm ana. Yenə bizim olubdur Qarabağda dağ, dərə, minnətdarıq bunun üçün ordumuza, rəhbərə. Onların sayəsində çıxdıq aydın səhərə, addım-addım gedərək biz çatmışıq səhərə. Rəhbər ilə xalqımız birləşib bir olubdur, dəmir yumruq olaraq bir nöqtəyə vurubdur, xalqımızla birlikdə dəst verdik düşmənlərə, onların sayəsində çıxdıq aydın səhərə, addım-addım gedərək biz çatmışıq səhərə. Şəhidlərin özünü düşmənlərdən almışıq, 44 günün içində biz qələbə çalmışıq. Ölməz şəhid olaraq zirvəyə ucalmışıq. Onların sayəsində çıxdıq aydın səhərə, addım-addım gedərək biz çatmışıq zəfərə. Füzulidən Şuşaya zəfər yolu salmışıq. Yağları qovaraq Qarabağı almışıq. Bunun üçün biz yenə borcluyuq şəhidlərə. Onların sayəsində çıxdıq aydın səhərə, addım-addım gedərək biz çıxmışıq zəfərə. Şuşa festivalı ilə dünyaya səs salmışıq,
dayanmışıq viqarla, qoy ölsünlər cavurlar. Biz Azəri türküyük, türk olaraq qalmışıq. Biz dərs verib haylara, Qarabağ almışıq. Səs yayılıb hər yerə, çatmışıq qələbəyə. Şəhidlər sayəsində, rəhbərin sayəsində çıxdıq aydın səhərə, addım-addım gedərək biz çatmışıq zəfərə.